İfunət, natəmizlik, təhlükə. Sabunçu rayonu, Sabunçu qəsəbəsi, İlyas Əfəndiyev küçəsində günün hər dəqiqəsi məhz bu sözlərlə ifadə olunur. İfunət, natəmizlik, təhlükə. Sabunçu vağzalının yaxınlığında yerləşən mazutlu, bütünlüklə zibilliyə qərq olan gölməçə burada yaşayan sakinlərin gününü göyəskiyə büküb. Təəssüf ki, kameramızın iyi götürmə funksiyası olmadığından beyin çatladan bu iyi sizə çatdıra bilməyəcəm. Amma qısaca onu deyim ki, 21-ci əsrdə yaşadığımız Küləklər şəhərinin bu hissəsindəki vəziyyət heç də ürək açan deyil. 4 hektara yaxın ərazini əhatə edən bu göl ifunətli iyi saçmaqla yanaşı həm də təhlükə mənbəyidir. Qurudulmayan qurun suları və kanalizasiya axıntılarından yaranan antisanitar yer əslində rəsmi sənədlərdə park kimi qeyd olunub. Bəli, səhv eşitmədiniz. Park. Bəlkə hələ sənədlərdə təmir də olunub. Kitab üzərində, dəftər üzərində bura park gedir. Amma park deyil bura. Sabunçu vağzalının açılışında 6 metrəli zavor tikdilər. Bizə də imkan vermədilər ki, şərait yaratmadılar. Biz sözümüzü deyək. Onu da deyim ki, hələ bir neçə il öncə adı çəkilən küçənin yaxınlığında yerləşən vağzalın tikintisi zamanı bu hissənin də abadlaşdırılacağı deyilib. Amma söz elə sözlüyündə qalıb. Vağzal tikilib də, açılışı da olub, hələ istifadəyə belə verilib. Amma İlyas Əfəndiyev küçəsinin sakinlərinin üzünə gün doğmayıb. Aidiyyatı rayon icra hakimiyyətindən verilən vəd yerinə yetirilməyib. Hərçənd bu ərazinin abadlaşdırılması kiminsə verdiyi sözlə olunmamalıdır. Ərazilərinə baxmaq, abadlaşdırmaq, sakinlərini razı salmaq hər bir qurumun birbaşa vəzifəsidir. 30-40 ildir ki, bu mazut gölü burada yaranıb. Dəfələrlə bax, uşaqların oynamağa yeri yoxdur. Bu uşaqlar burada oynayır, qanmaz uşaqdır. Sipişkanı yandırır, bu mazutdur. Dəfələrlə bura pajarını gəlib, burada güclü yangın olub. Dəfələrlə pajarını gəlib, söndürüb, gedib. Yəni, pajarını gec gəlsə, burada pajar gecə olsa, bu evlərin yarısı yanacaq. Allah uzaq eləsin, bu körpə balalar o evdə yansa, kim cavab verəcək bunu? Şikayətçilər deyir ki, küçə nazirlərin gəldiyi küçə adı ilə də məşhurdur. Çünki Gölməçədə baş verən yanğın zamanı bir neçə nazirliyin rəsmisi burada olub. Qış aylarında isə vəziyyət lap dözülməz olur. Yağışın yağması Gölməçədə suyun səviyyəsinin artmasına, nəticədə evlərin çirkab dolu suya qərq olmasına səbəb olur. Vəziyyət o həddə çatır ki, sakinlər ərazidən evakuasiya edilir. Bu zaman evində xəstə olanların halı isə təsəvvür edilməyəcək qədər dözülməz olur. Vay o gündən ki, həmin vaxt kiminsə yaxını dünyasını dəyişə. Burada ölünü qoy, dirini ağla məsəli yada düşür. Qış gəldi, paz gəldi, dolacaq polların üstündən bir, köçəcək, gedəcək, bir həftə, 10 gün qıraq yerdə qalacaq, bax biz belə yaşayırıq. Yoldaşım xəstə idi, Allahın da olsun, oğlum dalını aldı, suyla çıxartdı düz o qaşa. İndi biz də insanıq, biz də yaşamaq istəyirik. Onlar özünə görə yaşayır, Allah canlarını sağ eləsin, yaşasınlar axı, bizə də şərait yaratsınlar. Pəncərə yaşamaq mümkün deyil, örtürsən nəfəsin kəsilir, açırsan iyidən durmaq olmur. Bax, bu nəvəm düşmüşdü bir dəfə, bir günlə çıxardıb aparım mazdırını təmizləyə bilmədik. Bax, oraya uşaq düşsə nətər olar. Mənim bacım xəstədir, infarktdir. Amma yağış yağı qonşular palazın arasını çıxartdı vağzala, oradan maşınla apardı xəstəxanaya. Hər dəfə də olmur, mənim gücüm çatmır. Mən onun nətərinə yağış yağdı, har aparım. Öydə uşaq var, uşağı çıxardım, xəstəni çıxardım, özüm çıxım. Xəstəlikdən danışırıq, bax, bu korona, bu daha bizim evimizin içindədir. Koronadır, bax, bunun özü. Bax, uşaqlarımız var, körpələrimiz var, hamımız qırılıb batırıq bu suyun içində. Ölümüz öləndə də skor gəlib çıxa bilmir, xəstəmizi apara bilmirik, qalırıq bax bu suyun içində biz. Biz ha, canım, narahatım. Ölümüz öləndə biz skor gələ bilmir, özümüz ölümüzü apara bilmir. Biabırçılıqdır, biabırçılıq. Biz ölümüzü aparıb dəfin eləyə bilmirik, skorun gəlməyi orada qalsın. Biz ölümüzü apara bilmirik, suyun içindəyik. Müsahiblərim dözülməz şəraitləri ilə bağlı dəfələrlə Sabunçu rayon icra hakimiyyətinə müraciət edib. Amma dediklərinə görə dərdimizə əlac edən olmayıb. Hər dəfə söz verirlər ki, edəcəyik. Əhvalları yaxşı olmayan da isə bizi təhqirlə qarşılayıb, elə təhqirlə də yola salırlar. Hər halda sakinlər belə deyir. Heç kim bizi yenə maraqlanmır. Günümüz budur. Uşaqlarımız məktəbə gedə bilmir. Sarılıq xəstəliyi tutubdur. Buranda günü bu daha budur.
İlyas Əfəndiyev küçəsinin problemlərini həll etmək üçün, necə deyərlər, dramaturgun məşhur əsərindəki körpü salanları lazımdır. Odur ki, körpü salanların izi ilə yollandıq Sabunçu rayon icra hakimiyyətinə. İcra hakimiyyətinin yerləşdiyi ərazidə gölməçənin olduğu yer kimi nə iyi var idi, nə də qoxu. Gül-gülü çağırırdı, bülbül də bülbülü. Təəssüf ki, qurumun səlahiyyətli şəxsləri müsahibə vermək istəmədilər. Sabunçu rayon icra hakimiyyəti başçısının köməkçisi Müslüm Mahmudov bildirdi ki, ərazinin abadlaşdırılması üçün aidiyyatı qurumlara müraciət olunub. Vəssalam, cavab cəmi bir cümlədən ibarət oldu. Nəzərə alsaq ki, bu ərazinin bu vəziyyətdə olması nə bugünün, nə də dünənin işidir. Deməli, rayon icra hakimiyyətinin bu natəmizlikdən artıq neçə illərdir ki, xəbəri var. Sadəcə özünü xəbərsiz kimi göstərir.